Rusiyanın Saxalin bölgəsində göyərtəsində 4 sərnişin olan Robinson helikopteri radarlardan itib. Bu barədə Rusiyanın Fövqəladə Hallar Xidmətindən bildirilib. Hadisənin Qırmızı Dağın şimal-şərqində baş verdiyi qeyd edilib. Axtarışlara Robinson 44 helikopteri və An-26 təyyarəsi cəlb olunub. Axtarış xilas etmə işləri zamanı məlum olub ki, helikopter qəzaya uğrayıb. Rusiya mətbuatının yaydığı məlumata görə, hadisə nəticəsində Robinson 44 helikopterinin pilotu və bir sərnişin ölüb. Onların meyitləri dağıntılar altından çıxarılıb. Daha iki nəfər isə ağır yaralanıb. Vurğulanıb ki, helikopterin göyərtəsində olan sərnişinlər ər-arvatdır.